Qırmızı şeytan Abdullah Şaiqi niyə sağ buraxdı? Bu gün demək olar ki, heç kimin bilmədiyi o şeir öldürülməsi üçün ən böyük dəlil idi. Unudanlar üçün deyim ki, o Azərbaycan yaşadıkca yaşayacaq şeirlər və nağıllar qoyub gedib bizlərə. Böyükdən kiçiyə qədər dilimizdə olanları tülkü həccə gedir. Xoruz. Bəli, ay pipi qan xoruz. Yalançı çoban kimi şedevr əsərlərə imza atmışdı. Məzmunca kiçik ola bilərdi, amma mənaca şüur inşa etdiyi üçün hər biri ayrıca əsərdir bizim üçün. Axı o güllələnməyi, sürgün olunmağı, müxtəlif işgəncələrə məruz qalmağı haqq edəcək şeylər etmişdi. Yəni xoruzdan, tülküdən yazdığı üçün bir insanı güllələmək olardı bəyəm? Xoruzu bilmirəm, amma tülkü həccə gedir şeiri İran kimi sözdə İslam coğrafiyalarında birbaşa ipə götürən şeirdir. Elə həmçinin təəssüflər olsun ki, Türkiyənin özündə də. Ki bunun örnəkləri heç də az deyil. Amma bizim məsələmiz bu şeirdə deyil. Hələ bir şeiri vardı ki, o şeir tək başına onun əcəli ola bilərdi. Təəssüflər olsun ki, o şeirini biz heç bir yerdə eşitməmişik. Abdullah Şaiq Atatürklə həmyaşıd idi. Türkçü və Turancı ziyalılarla dostluğu vardı. Təbii olaraq bu yöndə qələmini də danışdırmışdı. Xüsusilə Qafqaz İslam ordusunun Azərbaycana gec gəlməsini dosyana içi yanaraq yazdığı şeiri vardı. Xatırladım ki, Abdullah Şaiq Stalindən daha uzun yaşamışdı. 1959-cu ildə vəfat etmişdi. Qırmızı şeytanın Azərbaycan işğalı başda olmaqla qanlı repressiyalar, erməni quldurlarının Azərbaycan ziyalılarını şərləyib ölümə götürdüyü bütün dövrlərin hamısından sağ çıxmışdı. Axı o dövrlər sadəcə Türkiyə tərəfinə baxan gözləri belə günahkar görüb məsuliyyətə cəlb edirdilər. İndi gələk o kəllə götürən şeirə. Ne için böyle gecikdin? Sənsiz qəlbim qırıq, sönük, çeynənmiş, xırdalanmış, ömür şüşəm daşa dəymiş, həyatım parçalanmış, qırıq bir saz kimi sızlar qanlı yorğun telləri, yakılar da yakar bütün qayğı vurmuş elləri. Şu vətənin öksüzləri, gəlinləri, dulları göz yaşı ilə sulamış hər keçdiyiniz yolları. Yolunuzu bəkləməkdən bənizləri saralmış, heç gəlmədin, o şən gülər ürəkləri qəm almış. Sən gəlməsən dolumsanmış ürəklər heç şad olmaz. Sən gəlməsən xarabaya dönən qəlb abad olmaz. Sən gəlməsən günəş doğmaz, ümid gülüm açılmaz, dodaqlarım gülməz, sönük baxtıma nur saçılmaz. Başqasını istəməm də, ey Türk, çabuk sən gəl. Sən, bəkləməkdən yoruldum, eh işte gec qaldın nədən? Yollarına daş mı qalanmış, ya azğın quldurlar, bırakmıyorlar, daş, dəmir ya polad olsa da onlar. Ürəyində şölələnən mətin, qızğın atəşlə yak onları, ərit, söndür, çeynə, boğ, əz, xırpala, xain alçaq düşmənlərə qol gücünü həp göstər. Aç yolları çabuk gəl ki, qəlbim səni istər. Bəli, Abdullah Şaiqin sol görüşlü Ruhullah Axundov kimi, Tağı Şahbazi Simurq kimi, Mirzə İbrahimov kimi tələbələri var idi. Repressiya olunana qədər Ruhullah Axundov, daha sonra isə Mirzə İbrahimov öz müəllimlərinə qarşı vəfa borclarını yerinə yetirmişdilər və bu sayədə Abdullah Şaiq yaşaya bilmişdi. Ruhu şad olsun. Dininizi hər zaman diri tutun. Sizi ondan başqa qoruyacaq heç bir şeyiniz yoxdur. Kin doğru hədəfə yönləndirildiyində ən müqəddəs qoruyucu silahdır.